Qubatlı avulacılarımız, assalamu aleyküm. Növbətdəki sualımız 2023-cü ildə işləb çıxarılan avtomat korobka kobudumuz bu. 2000 kilometrliyindən nağd pula 175 milyon sama verdik. Ağa, yaxşı günlər əminin, kolar əminin işləsi gəlsin. Rahat sizə gəlsin. Razı mısınız? Razı olun. 2000 kilometre yürüyen nakd pula 175 milyon sonra verdik. Balonlara, mözlere, tayarına. Ya. Nomerlere, mözlere alın ya.